Tovuz rayonunda Dondarqoşu kənd sakini azyaşlı Nermin Quliyevanın qəsdən öldürülməsi faktı ilə bağlı Baş Prokurorluğun İstintaq İdarəsində cinayət məsələsinin müxtəlif maddələri ilə istintaqa aparılan cinayət işi üzrə istintaq yekunlaşdırılıb. Baş Prokurorluqdan verilən məlumata görə həmin cinayəti törətməkdə şübhəli bilinən Dondarqoşu kənd sakini 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahimoğlu tutularaq istintaqa cəlb edilib. Ona cinayət məsələsinin 120.2.4, 120.2.9, 144.3 və başqa maddələrində nəzərdə tutulan ittiham elan olunub. 26 aprel 2021-ci il tarixində cinayət şahidiyyəti üzrə baxılması üçün Gəncə Ağır Cinayətlər Məhkəməsinə göndərilib.